Real televiziyasının Rusiya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Rusiya Federasiyasının paytaxtı Moskvada, Kremldə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya Federasiyasının prezidenti Vladimir Putin arasında keçirilən üçtərəfli görüş başa çatdı və qeyd edim ki, görüş 3 saat 45 dəqiqəyə yaxın davam etdi. Görüşün sonunda isə hər üç ölkənin lideri mətbuata açıqlama ilə çıxış etdilər. Çıxışında Rusiya Federasiyasının prezidenti Vladimir Putin qeyd etdi ki, görüş əsnasında qərara alındı ki, 2020-ci il 9 noyabrda imzalanan razılaşmanın həyata keçirilməsində ciddi bir problem yoxdur və Vladimir Putin həmçinin qeyd etdi ki, bugünkü görüşdə Qarabağın inkişafı ilə bağlı birgə bəyannama imzalanıb və birgə Qarabağın inkişafı ilə inkişafının planı yaxın vaxtlarda hər üç ölkənin baş nazirləri tərəfindən ictimaiyyətə təqdim olunacaq. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev isə öz növbəsində qeyd etdi ki, artıq Qarabağ problemi arxada qalıb və biz gələcəyə baxmalıyıq. İlham Əliyev həmçinin nəzərə çatdırdı ki, 9 noyabr 2020-ci ildə imzalanan razılaşma effektiv şəkildə həyata keçirilir və hər hansı ciddi bir problem yoxdur. Bundan əlavə İlham Əliyev bildirdi ki, bugünkü görüş çox əhəmiyyətli və məhsuldar oldu. İlham Əliyev onu da nəzərə çatdırdı ki, artıq Qarabağ problemi arxada qalıb, ona görə blokadanın qaldırılması, əlaqələrin inkişaf etdirilməsi və birgə yaşayış müzakirə olunmalıdır. Ermənistanın baş naziri Nikol Paşinyan isə öz ampulasında idi. Belə ki, Paşinyan bildirdi ki, Qarabağ problemi həll olunmayıb. Baxmayaraq ki, həm Azərbaycan prezidenti, həm Rusiya Federasiyasının prezidenti bu problemin arxada qaldığını vurguladılar. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.